Kaya başa çatdırım. Suyunu içib nimətini dadırım. Acısı ilə kədərlənib, sevinci ilə qanadlanıb uçdurum. Yaxşısı ilə öyünüb, pislərini özümə dərd etdiyim vətənim. Bu vətənin böyük, şərəfli bir adı var. Azərbaycan. Bəli, Azərbaycan mənim vətənimdir. Doğma vətənimə qarşı sevgim havasından, suyundan, təbiətindən, torpağından, daşından tutmuş insanlara qarşı olan dərin və tükənməz sevgimdir. Bu vətənin şanlı keçmişi, indisi və ışıqlı gələcəyi mənim üçün çox əzizdir. Çünki vətənim Azərbaycan asanlıqla bugünkü vəziyyətə gəlib çıxmamışdır. Çatıbsa səndən azı namərd əsirgəyə can qoyaram başımı ayaqlarına ey ana torpağım ey Azərbaycan hər birimizin qəlbində ana kimi müqəddəs şirin bir his yaşayır bu vətənə qarşı olan sevgi doğma torpağa qarşı olan məhəbbət hissidir vətən sevgisi insanın qəlbinə hakim kəsilən özündən aslı olmayan bir ünvandır. Bəli, hər kəs göz açdığı anda anasını görürsə, ilk qədəmlərini
vətən torpağını dağıtır ve torpaq hərarətini de bu zaman duyur, hissedir. Mənim doğma vətənim Azərbaycandır. Mən bu ölkənin vətəndaşıyam. Bu diyarda doğulub, boya başa çatmışam. Mənim ata ocağım, elim, obam, məskənim Azərbaycandır. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam doğma, vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Azərbaycan bizə ulu babalarımızın müqəddəs əmanəti Ərmağanıdır. Bu torpağın hər qarışı yağı düşmənlərə qarşı ölüm, dirim çarpışdırmalarında şəhid düşmüş ata babalarımızın qanından yoğrulmuşdur. Əsrlər boyu yağılar doğma yurdumuzun barlı, bəhrəli torpaqlarına, tükənməyən sərvətlərinə göz dikib tamas alıblar. Vətənimizin başı bəlalar çəkib. Ancaq igid yenilməz oğullarımız sipər olub düşmənə öz cəsarəti ilə, qüdrəti ilə. İgid oğulların qəhrəmanlığı tanıtdı xalqımı bütün cahana. Vətən çin canından keçən oğullar azadlıq bəxş etdi Azərbaycana. Bəli, bu torpaq özünü layiq ər oğullar yetişdirmiş, qızlar, qadınlar tərbiyə etmişdir. Elə igidlər ki, əsrlər getsə də onların adı xalqımızın yaddaşında əbədi iz buraxmış, bugünümüzə qədər xatirələrdən silinməmişdir. Canım benim memleketim, güneş kimi daim yanar, o dar yurdu mehebet.
karış toprağımız. Sevinsin her bir ana. Sözü var, hürmeti var ülkelerin arasında. Böyle güzel, böyle zengin var dünyanın arasında. Vatanının mağrur güçlü özü değil bir hamı var. Hoş günlere giden sevinsin her bir ana. Bugün biz size icatkar bir diyardan, Azerbaycan'dan, onun tekrarsız tabiatından, çok esirlik medeniyetinden, tarihinden, kadın sakinlerinden, onun hayatından, müxtəlif mədəniyyətlər və adət-ənənələrindən söhbət açmaq istəyirik. Ana dilim var kalbimde bir dileğim, yaşa var ol Azerbaycan. Ne güzeldir obam elim, baldan şirin ana dilim var kalbimde bir dileğim, yaşa var ol Azerbaycan. Ben borçluyum sana bir can, lazım olsa o da kurban. Bütün cihan sana heyran, onlar yurdum Azerbaycan. Azerbaycan.
çok çok illər bundan qabaq yaşamış əhalinin əksəriyyətinin atəşpərəst olması ilə bağlı. Azər, od, atəş demək. Əbədi yanar od, paytaxt Bakıda yerləşən Abşeron yarımadasının simvolu hesab olunub. Çünki bu ərazilərdə hələ də təbiəyə yanan məşələr var. Təbiətin bu möcüzələrindən biri də Abşeron yarımadasında Məhəmmədi kəndindəki yanardağ. Suraxandakı heç sönməyən odun üzərinə Ateşçi adında bir qədim abidə var. Bu da Azərbaycanı dünyada odlar yurdu kimi tanınmağına səbəb olub. Azərbaycan həm də qədim mədəniyyət ölkəsidir. Xalqımızın istedad və yaradıcılıq qüdrəti Kitabi Dədə Qorqud, Oğuz Nəmə, Köroğlu və bir çox başqa epik abidələrdə də təcəssüm edib. Xaçılarımız isə sanki təbiyyətin bütün rənglərini, boyalarını, tarixin bütün nişanlərini özündə təcəssüm etdirir. Azərbaycanda həmçinin musiqi ənələrinin dərin kökləri var. Ölkədə aşkar edilmiş ən qədim musiqi aləti Qobustandakı qaval daşdır. Bundan başqa, Azərbaycan zəngin memarlığı ilə də tanınır. Ölkənin tarixinin hər bir dövrü müəyyən bir iz saxlayır. Qafqaz Albaniyası dövründən bəri olan abidələr bu günə dək qorunur. Dostlar, Azərbaycan deyəndə göz önünə həm də onun əsas sərvəti olan neft gəlir. Neft təkcə sərvət yox, həm də şöhrətdir. Uzaq zamanlarda bu diyara yer altından çıxıb, görməkçilərdə qərar tutan, xüsusi qoxusu, rəngi olmayan ardınca uzaq-uzaq ölkələrdə gəlirlər. Min illər boyu tuluqlara doldurulmuş nefti şərqə, qərbə, dəvə karvanları ilə aparırlar. Azərbaycandan aparılan neft təkcə yandırmaq üçün yox, həm də müxtəlif xəstəliklərə dərman üçün də istifadə olunurdur. Odur ki, uşaqlar, əgər sizə bir gün Azərbaycan haqqında nə bilirsiniz desələr, deyərsiniz ki, Azərbaycanın çoxlu günəşi, nefti və meyvələri var. Biz də deyərik ki, Azərbaycanda dağlar və dəniz, qorqular və qədim abidələr var. Azərbaycanda yer küləsində olan 11 iqlim növündən 9-u mövcuddur. Sən mənə anasan, anamdan əziz, sənə məhəbbətin dənizdir dəniz. Ömrümün bir anı keçməsin sənsiz. Ey mənim, varlığım, qəlbi vicdanım, mən sənə qurbanam, Azərbaycanım. Neçə gizli sərvət yatır qucağında, neçə dövlət od aparır ocağında, azadlığın al rəmzi var bayrağında, bayrağına qurban olum Azərbaycan. Dünyanın çox tayı var, kim deyər ki tayı var, kürümün, arazımın, baharımın, yazımın, gülşəni odlar eli, Babəkin Köroğlunun vətəni odlar eli. Sənin sahillərində xəyallara dalmışam, baxıb kinarlarına kinar tək ucalmışam. Suların can dərmanı qunaqcılar içində sənin bənzərin hanı? Dinim, imanım mənim, Azərbaycanım mənim. Keçir, ən şirin arzuları rəyimdən keçir. Çala-çala bir zəfər hər nəfər yurdumuzda. Abad olur el, oba kənd, şəhər yurdumuzda. Yurdumda, yurdumda. Aça-aça günlərimiz, daşa-daşa sellərimiz. Yaşa-yaşa ellərimiz, günlərimiz var. Aça-aça günlərimiz, daşa-daşa sellərimiz, yaşa-yaşa ellərimiz, günlərimiz var.
Azad mahnını koy dinləsin hamı. Çala çala bir zəfər hər nəfər yurdumuzda. Abad olu dən oba kənd şəhər yurdumuzda. Yurdumda, yurdumda. Açı açı günlərimiz, daşa daşa sellərimiz, yaşa yaşa ellərimiz, günlərimiz var. Açı açı günlərimiz, daşa daşa sellərimiz, yaşa yaşa ellərimiz, günlərimiz var. Şen keçir, en şirin arzular yüreğimden keçir. Çala çala bir zəfər hər nəfər yurdumuzda. Abad olur el oba kənd şəhər yurdumuzda. Yurdumda, yurdumda. Açı açı günlərimiz, daşa daşa sellərimiz, yaşa yaşa ellərimiz, günlərimiz var. Açı açı günlərimiz, daşa daşa sellərimiz, yaşa yaşa ellərimiz, günlərimiz var. Daşa daşa sellerimiz, yaşa yaşa ellerimiz, günlerimiz var. Açı açı günlerimiz, daşa daşa sellerimiz, yaşa yaşa ellerimiz, günlerimiz var. Açı açı günlerimiz, daşa daşa sellerimiz, yaşa yaşa ellerimiz, günlerimiz var. Açı açı günlerimiz, yaşa daşa sellerimiz, yaşa yaşa ellerimiz, günlerimiz var. Hər bir xalqın, millətin sahib olduğu ən böyük sərvət onun müstəqil dövlətinin olmasıdır. Bəli, bugün 28 maydır. Bugün tariximizə Respublika günü kimi daxil olub. Xalqımız hər il həmin günü böyük təntənə ilə qeyd edir. Çünki bugün 1918-ci il mayın 28-də Gülistan və Türkmençay müqavilələrindən sonra müstəqilliyi itirən, 100 ildən artıq müstəmləkə şəraitində yaşayan, dili, dini sıxışdırılan Azərbaycan azadlığa çıxdı və özünü müstəqil dövlət elan etdi. Lakin müstəqilliyi təsadüfən qazanmadıq və ya onu hədiyə etmədilər. Müstəqilliyə gedən yolda xalqımız böyük mübarizələrdən keçdi, qurbanlar verdi. Bəli, Azərbaycan dövlət müstəqilliyi xalqımızın tarixi nailiyyətidir. Ona görə müstəqil dövlətimizin qədrini bilmək, onu qorumaq hər birimizin müqəddəs. Yaşayın.